Yəni bizə hər hansı bir yerdə çıxış eləyəndə konkret bir vaxt verirlər. Elə insanlar var ki, çox tez bitirir. Elə insanlar var ki, onları məcburi şəkildə dayandırmalı olurlar. Hər iki halda da hiss olunur ki, bu insan daha əvvəl çıxışa hazırlaşmayıb. Natiqlik nədir və yaxud nə deyil? Çünki çox insan natiqliyi daha çox diksiya ilə bağlı düşünür, yəni düzgün tələffüz etmə qabiliyyəti kimi düşünür, amma əslində bu öz fikirlərini təsirli şəkildə ifadə edə bilmək bacarığıdır. İnsan öz fikirlərini necə olur ki, təsirli şəkildə ifadə edə bilir? Daha çox bunu öyrənən bir elmdir. Amma bunu etmədən öncə biz bir statistikaya qayıtmalıyıq. Azərbaycanda bunun statistikası olmasa da, ABŞ-da var. Goldrin və Braskin adında 2 nəfər vaxtilə bir araşdırma ediblər. Öz vətəndaşlarından soruşublar ki, sizin qorxularınız nədir? Bir siyahı tərtib edin və hardasa bir 15 ilə yaxın onlar bu araşdırma nəticəsində öyrənib ki, minlərlə ABŞ vətəndaşının xüsusi bir top onluğu var. 6-cı yerdə ölüm qorxusudur. 2-ci yerdə əqrəb və ilan qorxusudur. 1-ci yerdə kütlə qarşısında çıxış etməkdir. Yəni bu universal bir qorxudur və bu planetin hər bir yerində hər bir insanın yaşaya biləcəyi bir qorxudur. Bunun səbəbləri nədir, nə deyil? Bu bir uzun bir mövzudur, amma qısaca nə deyə bilərik? Bunun üzərindən keçmək olar. Təcrübə çox böyük bir əhəmiyyət daşıyır. 10 ildən çoxdur ki, müxtəlif insanlarla və qruplarla işləyirəm. 4 konkret əzələ var ki, onlar da biz bu əzələni məşq elətdirə həmin o qorxunu aşmalarını və təsirli şəkildə öz ifadə, yəni etmə bacarıqlarına nail olmalarına kömək edirik. Birinci əzələ vaxtın idarə edilmə əzələsidir. Yəni bizə hər hansı bir yerdə çıxış eləyəndə konkret bir vaxt verirlər. Burada biraz düşərgələr ikiyə bölünür. Yəni elə insanlar var ki, çox tez bitirir. Elə insanlar var ki, onları məcburi şəkildə dayandırmalı olurlar. Hər iki halda da hiss olunur ki, bu insan daha əvvəl çıxışa hazırlaşmayıb. Hazırlaşmaq nə deməkdir? Vaxtı hiss eləyə bilməkdir. Məsəl üçün, xarici yarışlarda formatlar var. Siz 1 dəqiqə, 3-5 dəqiqə öz ideyanızı təqdim eləməlisiniz. Bizim vaxtımızda həmin ideyanın o 1 dəqiqəsini biz cümlə olaraq hesablayırdıq. Məsələn, 1 dəqiqə standartda 12-15 cümlə deməkdir. İçində 5 söz, 7 söz olan. Və bu eyni zamanda taymerlə iş deməkdir. Yəni insan nə qədər çox taymerlə məşq eləyirsə, yavaş-yavaş o bioloji ritmini anlaya bilir. Biz nə üçün tez bitiririk? Çünki sistem və struktur anlayışımız yoxdur. Və yaxud daha öncə bu alqoritmi işləməmişik. Bunu işləmək üçün ev şəraitində məşq eləmək mümkündür. Telefon fərq eləmir, bir saat taymeri qoyursunuz. Müxtəlif mövzularda sadəcə 2 dəqiqəlik formatda danışırsınız. Niyə 2 dəqiqə? Çünki bu günümüzün dünyasında intervyuya gedən insan olsun, belə hər hansı bir məclisdə danışan insan olsun, onun öz fikirlərini çox uzun müddətə ifadə etmə şansı yoxdur. 2 dəqiqə optimal bir vaxtdır və onu məşq eləsəniz, bir çox fərqli formatda çox yaxşı olar. Vaxtın idarə edilməsi budur. Yəni, mənə 10 dəqiqə verilibsə, mən 9 dəqiqə yarıma və yaxud 8 dəqiqəyə ümumi lazım olan bütün məsafəni qət edə bilirəmmi? İnsanlar orada hiss edə bilirmi ki, doğrudan da gözəl bir hazırlıq olub və artıq sona doğru gedirsiniz və həqiqətən də vaxtında bitirmisiniz. Bunu eləyən insanlar var, çox azdır, amma yenə də var və onlar əlbəttə ki, bunu edərkən biz o fərqi və keyfiyyəti hiss edə bilirik. Birinci əzələ budur, yəni vaxtın idarə edilməsi. İkinci əzələ hansını ki, məşq elətdirmək lazımdır və çox çətindir, məzmun idarə edilməsidir. Məsəl üçün, biz bir sahənin mütəxəssisiyik. Bu sahə ilə bağlı bir çox şeyi bilə bilərik, amma necə ötürürük? Bunun hansı hissəsini danışmaq lazımdır, hansı hissəsinə ehtiyac yoxdur? Yəni, bu 10 cümlədən hansı 5-ini saxlamaq lazımdır, hansı 5-ini dərhal silmək lazımdır? İndi aramızda yazıcı olan dostlarımız var. Onların bir qədər bəxti gətirib redaktorlardan işləyirlər. Bu işi onlar üçün kimsə görür. Yəni, kimsə soyuqqanlılıqla deyir ki, bu paragraflara ehtiyac yoxdur. Bu cümlələrin yerinə bu 3 sözü də yaza bilərdin. Amma sıravi vətəndaşların elə bir lüksu olmadığına görə özləri özlərində bir komissiya yaratmalıdırlar ki, bu cümlələrimin əksəriyyətinin mahiyyəti varmı, məni o məqsədimə çatdırırmı, yoxsa sadəcə vaxt etkisidir, yoxsa qulaq asan insanda artıq yavaş-yavaş o marağı öldürməyə xidmət edirmi? Məzmun budur. Necə başlayım? Məsəl üçün, dünya praktikasında hal-hazırda çox yayılmış üslublar var.
və ən praktiki yol sual soruşaraq başlamaqdır. Fərz edin ki, onlayn tədbirdəsiz, offlayn tədbirdəsiz, fərq eləmir. Siz 10 dəqiqə, 5 dəqiqə, 20 dəqiqə danışacaqsınız. TED çıxışlarına baxın. Hər hansı bir natiq başlayan kimi bir mərkəzi sual soruşur. Və bu sualı soruşanda insanları dəvət edir, müəyyən bir dialoqa dəvət edir və yaxud bir giriş üçün zəmin yaratmış olur. Ondan sonra mərkəzin özündə çalışmaq maksimum 3 mesajı ötürmək. Çünki insanların əksəriyyəti onsuz da hər şeyi özü ilə evə apara bilmir. Ən yaxşı halda 3 məlumat vahidini apara biləcəklər. O da nə ilə bağlıdır? Əsas ideyaları nəzərdə tuturam. Ola bilər ki, orada çox gözəl bir fakt yadda qalsın, sizin bir кейsiniz, nümunəniz, hekayəniz yadlarında qalsın, amma deməyə çalışdığınız o ana ideyanı tuta biliblər yoxsa yox, məzmun idarə edilməsində əvvəldən onu məşq edirsiniz. Bunu 2 əsr əvvəl necə edirdilər? Həm vaxt idarə edilməsini, həm də məzmun idarə edilməsini. Klassik insanlar məktub yazıb bir-birlərinə. İndi bizim elə bir ənənəmiz demək olar ki, qalmayıb. Amma o dövrün insanı kağızı çox çətinliklə tapırdı və onun notebook kimi lüksu yox idi. O səhv eləyə bilmirdi və o mətni bir nəfəsə, bir dəfəyə verməli idi. Ona görə onların danışığına da bu yansıyırdı. Siz də ev şəraitində 10 dəqiqəlik yenə timer, bir məktub yazın. Çoxdan yazmaq istədiyiniz bir şey haqqında, hər hansı bir ideya haqqında, müşahidəniz haqqında. Bir şərt odur ki, orada fasilə etməyəsiniz və səhvlər demək olar ki, olmasın. Düzdür, birinci bir neçə cəhddə bu çox çətin olacaq. Amma 20-30 orada artıq siz yavaş-yavaş o fərqi hiss eləyəcəksiniz. Çünki beyin özü çox çətin şəraitdə işləyəndə daha optimal qərarlar verir. Məzmunla bağlı necə bitirim hissəsi də var. Yəni, adətən insanlar danışıb bitirəndə biz qulaq asanlar düşünürük ki, bu adam bizdən nə istəyirdi? Yəni, nə etməliyik? Klassika odur ki, janrımızın klassikası, siz bir hərəkətə çağırış verəsiniz. Yəni, bir nitqə qulaq asan insan idealda gedir, hər hansı bir linkə daxil olur, hansı bir kluba üzv olur, qeydiyyatdan keçir, hansı bir kitabı alır. Məsələn, deyilən bir şey edir ki, həm danışan da başa düşsün ki, nəsə baş verdi, həm də özü də anlasın ki, ən azından müəyyən bir təsir altında qalıb. Amma məzmun idarə edilməsi uzun bir prosesdir və illər ala bilər. Bunun ən yaxşı nümunəsi ümumiyyətlə mexanaçılar və reperlərdir. Onların dünyasında bədahətən və freestyle deyirlər. O bir mifdir. Çünki əksəriyyəti dünyanı tərk eləyəndən sonra biz mexanaçılardan görmüşük. Onların evində külliyyat tapılır, qəzəllər, həm oxuduqları, həm də yazdıqları. Bu odur ki, onlar məzmunla həmişə işləyiblər, yəni alqoritmi işləyiblər. Reperlər də elədir. Məşhur Eminemin lüğət qutusu var, orada minlərlə alqoritmi necə işləyib. Yəni, bu bir əziyyətli bir işdir, ancaq eləyən insan bunun həmişə faydasını görür. Üçüncü əzələ enerjinin idarə edilməsidir və mənə elə gəlir ki, bu 10 ildə ən çətin, ərsəyə gələn əzələlərdən biridir. İnsanların əksəriyyəti ya mövzuya, ya da ki, zala hakim ola bilmir. Orada alfa və beta dominantlıq deyirlər. Çəkingən, utancaq ola bilər, çünki ailədən gələn bir kökü var bu məsələnin. Biz bir sıra müştərilərlə də danışanda, dialoq əsnasında, məsəl üçün, peyda olur belə bir mövzu. Əksəriyyəti vaxtı ilə uşaq vaxtı evdə masa ətrafında heç vaxt danışmağa şans tapmayıblar. Yəni, səhər yeməyi olsun, günorta yeməyi olsun, orada onların valideynləri soruşmayıb ki, sənin günün necə keçib, həyat haqqında nə düşünürsən, bu yaşa gəlmirsən, necədir vəziyyət? Əsasən, hesabat xarakterli olub hər şey və o komitəyə hesabat verərcəsinə, əgər yaxşı qiymət alıbsa, uşağın həmin günü çox yaxşı keçib, almayıbsa orada vəziyyət ağır olub. Amma o növbəti illərə də yansıyır. Bir də ki, ailədəki kitab oxuma vərdişi və bu vərdişin uşağa keçməsi də onun əlbəttə ki, enerjisinə də müəyyən qədər yansıyır. Enerji də nədir orada? Yəni, dünya görüşü olan insanın xüsusi bir sakitliyi var. Hansı ki, o zalada yaxşı mənada təsir eləyir. Özünə əmin olan insan nəyisə sübut eləməyə çalışmır. Və zal da bunun enerjisini hiss eləyir. Yəni, özünə bir rəqib kimi görmür danışan insanı. O çox vacibdir. Enerji nədir? Yenə də bizim bu məşhur bir söz var, xarizma sözü var. Biz bəzi insanlara qulaq asanda onları özümüz də başa düşməsək çox sevirik. Xarizmanı loru dildə biz hər zaman izah eləyəndə düşünürəm ki, bu cümlə kömək eləyir. Bizim şəxsiyyətimizdən gələn maqnetizm. Yəni, insanın şəxsiyyətini o təlimlərdə inkişaf elətdirmir. Fiks olan bir şeydir, anadan gəlmə var. Amma bunu necə göstərə bilir?
3 kanal var. Biri səs kanalıdır. Yəni mən xarizmamı səsimlə ötürə bilərəm və yaxud mən bunu görünüşlə ötürə bilərəm. Məsələn, səs müğənnilər ola bilər, radio hostlar ola bilər, görüntü Hollywood ulduzları ola bilər, başa düşdüyünüz qədərilə. 3 məzmundur. Ola bilər ki, insanın dərin məzmunu var və o yaxşı məqalələr yazır, kitabları var və insanlar onun o yazılar toplusunu onun özü kimi görür, şəxsiyyəti kimi görür. Bu planetdə çox az insan var ki, hər üçü də onda kombinə olaraq var. Adətən bir kanal çox güclüdür və hər hansı bir insan bunu başa düşən kimi çalışır o kanala maksimal yatırım eləsin. Çünki digər kanallara biraz elə ki, vaxt itirsəniz, sizə lazım olan nəticəni əldə edə bilməyəcəksiniz. İstisnalar əlbəttə ki, var, ancaq yəni, reallıq onu göstərir ki, Whitney Houston olmağa çox insan çalışa bilər, Alim Qasımov olmağa çox insan çalışa bilər, amma o deyil. Yəni, onların orada bazası var. Amma enerji həm də nədir? Mən özümlə barışmışam. Bir çox insan var ki, onlar bu danışma prosesinə daha çox aktyorluq kimi baxırlar və bizim orada personajlarımız var. K1, K2, K3. K1, mən kim olmaq istəyirəm? Məsələn, bir çox insan düşünür ki, dünyada məşhur natiqlər var. Churchill var, Steve Jobs var və s. Onlar kimi olum, onlar kimi danışım. Amma nəticə etibarilə qulaq asan insanlar bunu həmin dəqiqə hiss edə bilir. Yəni, özün deyil də başqası kimi danışdığını hiss edə bilir insanlar. K1-i bitirdik. Yəni, kim olmaq istəyirəm? K2. Kim olduğumu düşünürlər. Əksər müştərim və tələbəm var ki, onlar artıq müəyyən bir vəzifənin, titulun sahibidirlər və onları ancaq elə görürlər və illərlə elə tanıyıblar və birdən-birə bu insan başqa cürə olmağa çalışanda alınmır və yaxud ancaq həmin o vəzifənin, titulun kölgəsi altında qalmalı olur. Hətta bir neçə müştərim olub, onlara evdə biraz zarafat ediblər ki, bura sənin işin deyil, iş məkanın deyil, rəsmi dildə danışma, protokol dilində danışma. Amma var K3, həqiqətdə kiməm? Yəni, mən kiməm? Özümü anlamağa çalışan biri, dünyada, həyatda məna axtaran biri, özü ilə necəsə hesabat xarakterli dialoqları quran biri, qorxuları və şübhələri olan biri, həmin insanla zal arasında çox gözəl münasibət yaranır. Əgər zal hiss eləsə ki, danışan insan həqiqi insandır və həqiqətən də onu düşündürən konkret bir məqam və mövzu var. Çox yaxşı alınmış TED çıxışları adətən K3-lərin etdiyi TED çıxışlarıdır. Belə. Var dördüncü əzələ, yəni vizualların idarə edilməsi. Biz bir mövzunu danışarkən yaxşı olar ki, o mövzunu daha da yaxşı bir şəkildə təqdim eləmək üçün konkret video şəkillərdən istifadə edək. Ola bilər ki, bir əyani vəsaitdən istifadə edək. Elə mütəxəssis var ki, beyin haqqında danışırsa, səhnəyə real beyinlə daxil olur. Elə bir insan var ki, elə bir şəkil paylaşır ki, o 10 dəqiqəni əvəz edir. Və vizuallarla işləmək, slaydlarla işləmək üçün kifayət qədər çox resurs var. Slideshare.net var, yəqin ki, bilirsiniz, prezi.com var. Yəni, sizə kömək edirlər və əlbəttə indi bu süni zəka da gəlir. Yavaş-yavaş sizin tələblərə uyğun istədiyiniz görsəlləri, vizualları əldə edə biləcəksiniz. 4 əzələ bunlar idi. Vaxt, məzmun, enerji və vizualların idarə edilməsi. Bu 4-ü də qaydasındadırsa, sizin çıxış çox effektiv alınmış olur. Necə bitiririk? Sonda Nancy Duarte adında bir xanım var, onun böyük bir kolleksiyası olub, nitqlər kolleksiyası. Görüb ki, dünyada tarixə düşmüş nitqlərin əksəriyyəti bir problemin təsviri ilə başlayır, mövcud reallıqlar haqqında təsvirlə davam edir, bir də gələcəyə ümid verən notda bitir. Yəni, sizin çıxış da sonda bitəndə insanlar sabaha biraz daha pozitiv yanaşırsa, artıq siz müəyyən bir qaydaya riayət eləmişsiniz deməkdir. Adətən sessiyaları və dərsləri başlayanda bu sualla başlayırıq ki, biz hardan bilək ki, bizim çıxışımız yaxşı alındı? Əksər insan başlayır ki, bəs əl çalmalıdırlar, baxmalıdırlar, sual soruşmalıdırlar. O cavablar texniki olaraq düzgündür, amma daha kökdə dayanan, daha öncədən məqsəd və hədəf müəyyən etmişikmi sualıdır. Yəni, mənim bir rəqəmsal hədəfim yoxdursa, hər hansı bir rəqəmə, nəticəyə çatmağa çalışmıramsa, onda mən çıxışımın yaxşı ya da pis alındığını başa düşə bilməyəcəm. Təşəbbüskarlıq yarışlarında biz danışmışıq hər zaman və orada 600-500 insan qulaq asır. Həmin nitq bitəndən sonra heç olmasa 3 investor yaxınlaşıb vizit kartını verirsə və görüş istəyirsə, bu artıq yaxşı alınmış nitq deməkdir. Orada bir standart var. Bir müəllif bir zalda danışırsa,
50 üstəgəl kitabı satılırsa nəticədə bu rəqəmsal bir hədəfdir ki, ona çata bilir. İş adamını dəvət edirlər, forumda öz həyatı haqqında danışır, amma bir layihəsinə 5 nəfər işçi də axtarır. Əgər həmin hədəf əvvəldən müəyyən edilirsə və o öz əksini nitqə tapırsa, onda bizə daha asan olacaq. Hardan bilək ki, zal bütün bu prosesdən məmnundur. Birincisi, möcüzələr çox az olur bu işdə. 1/3 qanunu var. Zalın 1/3 əvvəldən axıra kimi sizə qulaq asacaq. Kim olursunuzsa olun, nə danışırsınızsa danışın. Digər 1/3 ilə göyçəmənlər deyirik. Yəni gedib qayıdırlar. Nəsə olur 100% orada dostları ya da kimsə onların biraz fikrini yayındırır. Sonuncu 1/3 ümumiyyətlə sizinlə deyil. Orada bloklanma yaşayır. Məişətdə problemi var, hər hansı bir çətinlik yaşadı, sizinlə arasında problem var, dəyərlər sistemi toqquşub, nəsə demisiniz, xoşuna gəlməyib, ola bilər. Amma zal qulaq asırsa və ona maraqlıdırsa, çiyindən yuxarıya baxmaq kifayət edir. Əgər mövzu insana maraqlı gəlirsə, onun baş nahiyəsi heç vaxt düz qalmır. Həmişə əyilir, sağa ya da sola. Və siz ona əsasən bilirsiniz ki, bu qism zalda vəziyyət yaxşıdır. Ona görə monitorinq etmək çox vacibdir, mayak kimi işləmək çox vacibdir, göz təması quraraq ki, biləsiniz ki, zaldakı vəziyyət nə yerdədir. Və ona əsasən də əlbəttə ki, zalın nəbzini tutacaqsınız.